Sonuncu döyüşü necə xatırlayırsınız? O əsir düşdüyünüz döyüş yaddaşınızda necə qalıbdır? Onlar bizə üstümüzə 2 dənə tank idi, 2 dənə BMP-2 idi. Bir Kras Samarsvat maşını falan içində olan pekotalar idi. Komandir özü də bu 4 kapılı ağızlar onlarla gəldilər və kapı belə aldılar akışını. Mən də onda gördüm ki, əlimin üstündən danıxır, sol qolumdan 5 günlə dəymişdi. Yübbəyə bir kükördə attım bizə. Daha qıqdan başımızı qaldırım mən. Bilədən kəmri həsum elədim. 11 nəfər, 12 nəfər idi. Birini öldürdülər, 11-ini sürüyü. Oradan götürdülər. O bir nəfər nəyə görə öldürüldü? O akoptan geçib də bir də o vaxt onun üstündə onun forması afsesk formu oydu. Bir deyilə bildilər afserin biri nədirsə onu elə öldürdülər, həmən onu yazın. Meydin də götürüm, qoyun bir pikiyə ermənilər. Və o nə tərzə dönüm, şeylə bilə onu götürmədilər. Onun meydi orada akopun yanında da qalın. Sabaha günü ermənilər orada üçün məskinlaşmadılar. Bizi götürəndən sonra geri çəkildilər. Geri çəkiləndə sabaha günü bizimkilər bu mitləri, o şeytlərin mitlərini götürdülər. Hər ilə biz o BMP-2-nin içində qaldıq. Tezdən ilə bir səhər açılanda biz apandılar həmən o ağın burnuna. Ermənilər üçün orada postları vardı. Tökdülər yerə bir eftimi vardı, apardılar, yıldılar onun içinə. Orada o postanlı ermənilər gəldilər, gecə posta duranlar. Onlar içində birdən də qız var idi, adını Janna deyirdilər. Snipey. Bu da gəldi. Nəsə oradan bizim bəlkə orada döydülər. Bizi oradan apardılar zədə. Barçına. Kocaman çıraqının. Küçüklə apardılar polis şöbəsinə. Kocaman polis şöbəsinə. Belə zirzəmi kimi İzdaniyanın patvanıydı. Amma yaşayış yox idi, bizi gətirdilər. Gətirdilər ordunun bağlamını saldı. Qaranlıqda da bir-birimizin üzrünü görə bilməyik, de ki, kim? Amma bizdən belə xatırım verəm ki, orada, bax o əsərlərdən mən orada gördüm. İntəlisin yanı biz onlarla elə bir əlaq olmadı, bilməni hası, kimdi, hardandı, nətərdə ondan əlaqəmiz olmadı. Amma onlarla biz bir yerdə bax, bir həftə elədim. Biz orada qaldıq, uşaqların 6 dənəsin erməni vardı, bu apardı evində işlətməyə. Birində Fariz adında olan var, indi təmsə gelifdi. Bizim o 11 nəfərin biridir. Onu da erməni vardı, onun uşağı Kabil idi, onun uşağı itmişdi bu Fizol tərəfdə. Biz bilirdik də, həmən uşağı oldu. Amma demirdiniz. Amma o həmən o uşağa görə o Fariz, o da Farizin özü orada dedi ki, mənim elə bir adamım var da, biz dördümüz qaldıq orada. Yaralı istəyin bizi armaqlar işte. Bir həftədən sonra axşam üstü olardı, bəlkə də bir saat 6-da dolardı. Uşaqlarını gətirdilər. Gətirdilər, mənim üst kətçim var, İlqar Rəhmətli. O da gəldi, o rəhmətli İlqar cibində bana bir cərhət, o bir həftədə heç nə dəzəmir, cibində bana bir dənə turşu konfet gətmişdi. Bizi yaxın gündə Niva var, o Niva ilə dəyişəcəklər. O Niva oradan qaçırılmaqdı, o Rauf adında oğlandı. O bilirmiş o uşağın harada öntürünü, harada basın. Rauf'a deyib, Rauf deyib ki, mən bilirəm də o uşaqlarda basın. Bunu qoydular Niva'ya gətirdilər ora. Həmən o uşaqda əyrindən yararlanır. Da yerə düşmür. Deyib, o tayası var ya, onun dibində basın. Bunlar gedib, bir o tayanın dibini belə qurdalandı, bir də baxıb ki, arxa deyib, bir də baxıb ki, Niva'nın açar üstündədir. Oradan keçib Niva o düyür sürüb. O Niva gəlib bizim posta çıxmış. Az müddət çəkdirsə, elə bir 10-15 gündən sonra biz əsir düşdük. Bax, həmən Nivanı ermənilərdən, o ermənilərdən o böylə, o həmən o Nivanı tələb edir. O Nivanı da bizim valideynlər qatdı.
Nəysə, biz bilmək. Niyə Nivan tələb edildi? Yəni ki, Nivan içərisində məhz sənətlər olub. Nivan içində o məkəlik kitab olub, kitab sənətlər olub. Elə bilir, Nivan içə niyə yəkdi? Yalanla deyək ki, Nivan qaçırılıb. Nətər qaçırılıb, bir əksər götürən Nivanı qaçırılıb. O əsas canaqdı o ki, o Niva göstərsin. Nivanı da göstərdilər, o zorla biz istənilmiz. Bizi apardılar Şuan dövməsi. Elə bilir, biz orada 10 nəfərdən harcısa 6-mız ya orada döyüldü. Həmən vaxtıca ermənilər gəldi, qoymadılar bizi yücəyi döyməyə. Tez-tez yığdılar. O deyə bu mən oğlum, ödələdiyimdə, neysə, o Valodya, o şofir, buyurun. O qəzəlif, türmənin qəzəlif maşını vardı, onun üçünüm. O gəldi, onların həmən türmə maşını ilə. Oradan düz Şuşa türməsinə qədər bizə ancaq maşın içində böyədi. Apardılardan nə gün deyil, bilmir yarı, kör kim. Yəni o şans əlimizdən qaçdı, keçdi. Yenə də şükür getdi ora, bizə apardılar Şuşa türməsini və qayınlıq. Buradan keç, oradan keç, kameraların qabağı açılır, getdi. Böyük, ortada bir büyük kamera vardı. Apardılar bu kamera, kabirəmlər üstünün çıxını gördüyüm. Qıymaq əsrı var. Azərbaycan əsrı var. Hə, içində zabda var, qarşılanılar. Mülkiyyət var. Mülkiyyətən daş da var, ondan sonra. Hərbi əsrı. Hərbi əsrı var. Hər gidiyor, harçsa bəlkə də bir olar izadı, bir 40 nəfər zabı var. Gecəni yatdıq, səhər-səhər işıqlandı. Şıxlandı əsas, önümənə odunu da gördü, kütürmənə. Odun, odun yarıb uşaqları, nətər döyülər, nətər döyülər. Mən çox şirində idim onda. Olan qanımda itib, gözlərim açıldı, gözlər başım əriləndə, gözlərimə qararlıdır. Orta qapısının ikisində başda dəmir çıxanı vardır. Həmən o elvan orada sıvar çıxış derdi. Orada elmədər onu sıvar qışdəndir, sıvar qışdəndir. O gəldi, dedim, ona bir nəfər lazımdır ki, orada mən dəmir şeyində o dəmir dəmirin ardına sularını sular var. Belə baxdım, nəsə məni götürdü. Məni götürdü, getdik. Getdik, getdim, ona bir sarımsaq verdi, bir də bir də biraz qurub çörək verdi. Çənəmizi burasını, çənəmizi o qədər belə vaxtı ağzımıza çıvarıdı. Orada gördüm ki, uşaqlar çıxınışı. Ancaq belə türmənin qara kimi fortuşqaları var. Orada fortuşqadan borcla var, o siz tutmadın ki. Bizim o təzə tutan uşaqları yoxdur. Onlar bax, bu yoğunluğunda ağaçla döyüldü. Bana dedi ki, sən orada bana lazım döyüldün. Mən səni gördüm, orada sənə yazıqam gəldi. Dedi ki, sən həmin gün öldürəcəklər olur. Səni bir gün də qəlmətdi. Mən gecəni yatdıq, gecəni bir şey axşam idi. İki dənə erməni gəldi içəri, içəri yoxlamağa. Biraz ilə belə da bizim içimizdə Ələddin adında olan var. O 11 nəfərin biri. Ona baxdı ki, gəlib içəri yoxlayacaq, odunu qır. Və onu qır, onu qır, çıxdı. Çıxanda Bəxtiyar adında oğlan var. Bəxtiyar dedi ki, bunlar bizim gəlib başımızı xarab edəcəklər, bizə problem yaradacaqlar. Bağımı qır. Bağımı nə ilə qırdım tökmədi? İlk qırxan yoxsadır. Dedi, mənim önüm qırxan var. Ermənilər gəldi. Gəldilər içəri, ilə baxan kim qaytdı. Nə ilə qırxan yoxsadır? Dedim, qırxan var. Ardan aldım önüm qırxanı. Ələddin, Bəxtiyar dedi ki, mən vermişəm. Edə beyləqanın o təzə tutulanlar, o 10 nəfər də dursun, sənlə dur, Bəxtiyar, dur, ustuvaya. Bizi orada nə qədər döydülərsə, bax, çıxır qabaq ustuvarın üstünə, belə bağımıyla yemək verilən qablar var. Qor-qor başımıza çıxıb, onun üstündən durdu, qeyrıq. Dedi, biriniz də yatmırsınız, gəl sizi yatır, görsək, burada günləriniz yatmıyor. Səhəri, bax, kravatdan belə tutduk səhəri, dir açdı. Dir açdı səhəri. Tuy, mənim açanları belə çırır. Ancaq da qapının səsi gəldi, bir elki gəldi. Alıq elini buruşqadan.
isti su, əhlüdə də belə də sop çörək verdi, zaftınıb göylədik. Çoxlar böldülər, kim hara gedir işləməyə, kim hara gedir. Bizim dördümüz qaldıq. Bankalı Moskviç gəldi, içəri girdi, türmənin o rəisi idi. O avariya düşdü, o dəhəmən ermən. Və bu gəldi, gəldi ki, orada nazor çağırdı, dedi, 5 dənə cavan uşaq burdan şeylə girəm. Gedəcəklər Həsənabada, Həsənabaddan da 5 dənə kəlbəcərli var, oca kişi orada işləmindir. Və biz gəldi orada, gəldi orada, onlar apardı. Beşimiz qaldı, bizdən əlavədə orada başqa adamlar da vardı. Onlarla biz opşin 16 nəfər olduq. İçimizdə qoca kişi, kəmbəcənin başlı bir kəndirinə var, gözümdə o idi. Həncə var, adamın 2 nəfər var. Adları yabrızdaydı mı? Adları hatırlayıb, çünki itkinlər var. Bu sahələr, istəyirlər ki... Cahangir adında kişi varmış ucanda da. Lətif kişi var idi, Alşanov budaq vardı. Kərbəcərdən idi. Əhmədov Binnət var idi, burada Kərbəcərd idi. Ondan sonra Əliyev Fariq var idi, İmişlidən idi. Vaqif var idi, Füzulin Qorazlı kəndindən idi. Yusuf kişi var idi, Qarxanbəylidən, aşağı Feyzəlidə Vəşid kişi var idi. O Rəşid kişi hünərli kişi idi. Bax, bizim o həməşə o kişi elə bil bizə orada deyirdi ki, buradan əgər şans olub qaçmaq istəyir, mən sizi apararam. De, gecə ilə bax, köş yollar var, bu yollarınızı mən buradan çıxardaram. Dansı alın verdən bizi doldurub orada. Yusuf kişi var idi, o koca kişi idi, o kişi heç vaxt qaçmaq istəyir, bir mana baxa. Badalar, mən gecə gedib, nə bilirəm, nə olub, oradan gedib keçərəm, keçmərəm. Elin fagot uçam dəm. Elən birinci də bəxtindən o kişini dəyişdirir. Həmən o Ermənin müdafiə naziri vardı. Samir Babaya. O panikləri dikildi, üstləri, əkin, pikin, orada kişini göğərdi, əhli edilər onu. Ona dedi ki, mən sənə söz verirəm. Xiyar pandor yetişir. Ortaya gələdə səni mən buraxacaq. Həmin kişinin ilə həmin deyək kimi də buraxdı. Həm də o Samir Babayev. Təzənlə biz orada birinin içində qazanmalar zanqlar çitirdilər. Ondan sonra parklərdə də o Xiyar Pamidor parkında da biz işləyirdik. Bizə orada o parkdə ermənilər olan bir millətdir. Oranın nəzarətini bizim əlimizdən eləyirdilər ki, yəni erməni olsa burada nəsə aparır, əsəl burada nərə vurmazsa, əl bələr ağır. İndi özümüz oradan belə dənə ancaq qırf yəyə biləbik, bir dənə, iki dənə belə idi. Erməni özü, böyrümüzdə Strobatın əskərləri vardı. Erməni özü gəldi, bana deyirdi ki, o da mapan baxıya çıxartırdı. Belə dənə imkanlı olanda çıxartıb verirdi, körəklə dəyişirdi, sadının dəyişirdi, akrozla dəyişirdi. Mən aradasa dörd ay əxiyalım deyəsində orada bir qalan gedib qışa düşmüşdü. Bax, onun zorunlu dindi dizlərin yeri evlimərində qılçalarım qalxdadı. Sanan bu da ağrı bağlı. Dörd ay əxiyalım. Sonra bir elməli var. Oca kişi idi. Bana dedi ki, sanan əxiyalım gedirəm. İki dənə, ikisi də saxtay, biri 44, biri 42. İki dənə saxtay bana çəymək getirmişdi. Söylə-söylə mən çağırdı, dedi ki, sən ayaqqaf getmişim, dedi, mən canım tutayıq bu ayaqma, kliyoka-miliyoka dolamaq. Getdim, ayaqqabı gətirdim, geyim, söyl, baxdım, iki dənə qabı, əsaslaydı, bax, belə böyür üstündür. Bir yerində bu yekətay ilə topu bu, soyundur, dedim, belə ayaqqafdan zirə ayaqqabı getmək yaxın. O, dedim, maldırladı ki, bu uzarıq, da adamın ayaqı vurur. Yəni, bizim də bir, orada bir nazor vardı, adı Meheri idi. Elə Sabaş günü alan kimi apardım, verdim ona nazora. Sabaş günü verdim bunu, bir onu sana verdiler, bana verməyiflərə, geyinəyəm. Bax belə, mənim əlumə də bax, ayaqqam burnu yox, ayaqlarım üçün. Bana dedi ki, gəl bura, gəldim fabrikaları soyun. Fatika üstü belə, üç kəməri, qaçanda əmən fatika ayağım deyil. Fatifan dedi, nə qədər mən buradayım, o sənin əlinə heç kim almasın. Ötür patinkaları giy, o da patinkalarım verdim. Elə mənəsilikdən qaçıb gələndə də, mən patinkaları yanımda gəlirəm.
Öyle mi özümüz orada paraşütlerden ben yorum vardı Ferit. Önümüzde Yermenler var mı? Sizin önümüzdeydi kendi tanımda. Onun içinde Sadda vardı. Hadi koca Alkanıydı, Yermeni kadını. Ermeni yere gitmiş Azerbaycan'a. Onun orada bostlar vardı. Gel Nadi Bekir'e eğilmiş. Ben de ben oturuyorum dedim ben Azerbaycanlıyım dedim sen dedim ben yere gelmişim buradan da vakti eskiden varmışım. Erinin adı da Can Polat'ıydı. Ben paraşütlerimi hemşe o zaman çıkanda park verirdim paraşütümü sağ olun ona verirdim. Madem ki paltarlarını getir, ben yürümeyeyim buradan yerinde apardık. Benim ne paltarım var, onun saatini aradım, giyerim, kendime tutuyorum, aldım, gel vereyim. Sifte yaralı tutulmuştum, harda sen benimle verin. 3-4 ayda, 5 ay bak böyle, ben heyvana gittim. Serser çöreğimi verirdim, gelirim, gelirim kocanıya taraf. Çaybına oturduğuna, kocanıya taraf gelirdim, o aeroport. Bari koca aeroport. Bir de akşam gayet gelirim. Gelmiş ya adamı, bu adamın meçidinde bizi gönderip ki getirin meçidin binasının üzerinden. Ancak orada meçidin üzerinde bir istikametinde ağ mermerler var. Mermerlerden fikri gelir. Neyse geldi bu Müslüman çekenden başladık bundan çıkartmaya. Çıkardığında hazırda denedik kırıldı. Çamurun ne vakta vurulmuş mermerdi. Ben bana dedim ki o hemen de bu bizi öldürdüğümüz kamat şoförü de o Samoya. Dedim ki açıl verdin adam zaten gelin bey. İlgili o pasaj binası var. Adam içinde böyle bir ticaret merkezi var. O da adı pazarın. O mağazanın yüzü de yine ana mermerden de geliyor onunla çünkü. Mağazı yok yok buradan çünkü dedim o düz gelmiyor de kırılır. Niye kırılır dedim bu Allah'ın evidir. Ona göre kırılır. Neyse mağazı vurdum. Mağazı vurdum gördüm gidi vermem bilirim Ermenizm de başa çıkıyorum. Gördüm ama gidip deyir ki mağazı yükseltiler ki. Ama ona bire bire derim bu mağazı ki Allah söyledi. Allah'a söyledi. Adiyeyim, Ahti. Oradan bir kapının ağzına kişi gördüm yere bir karı bir gezi defterçi kim şey açtım götürdüm beni içine açtım gördüm ki içine ayırın başlık var altına yazılıp ki Yasin suresi içinin ağzını onu götürdüm beni o cümle gelirdim o samas vakamız kamazın dağına gelirdim o götürdüm o arada ben ne bilirim ki Kur'an nerede sureli dedim Kur'an'dı bizim basın bir avucun baktınız. Bir elin bir attı gitti dedi duvarı. Üzüm bir tarafa düştü içi ve tarafa. Dedik işimle meşgul. Neyse gittim her rendi. Bir diğer kere bu kaydın gittim oradan gittim gittim onun için götürdüm boyun incirimi. Tez boyun incirimi. Onu elinden kadar orada oldum saat pastanı çekim. Eserikten kaçıp gelende de emamını getir. 28 yıl evimde sakladı. Şimdi bizi Noyabr ayında 92. 2002. Parkuşları aldım. Onu da parkuşları özelliğine verdim içine. Hemen onu sakladım o parkuşları verdim var. Benim özüm de öyle. Eğer Allah'a yakın oldu ki Allah'a dedim senin canını alacağım. Allah'ı sen görmüşsem seni Allah'ın ben bendesiyim. Allah'ın burada en aciz bendesi de beni. Bizi. Sen olabilsin ki Allah'a rüsken diyebilirsin. Allah bana şans verecek. Senin canını ben vermem olacağım. Senin canını ben alacağım. Sen görürsün ki Allah var yoktu. Bu anaların afin bir deme. Bizim üçümüz ile bilkin Adana gelebilir. Bundan evvel de kaçmak fikirlerimiz olurdu. Kaçmak fikirlerimiz olur. İle bir İlul Vafinlenme gelmişim, Anar gelmiyor. Anar her çan adına gelebilir. En çok öyle bil ki Anar'a kıymak isterdim diye. Ben istemiyordum ki ben böyle bir şeylere Anar kadar onu incitirdim. Buna risk vermedim de ben böyle bir sefatlı matara neyse eyleyelim bana göre orada Anar incitirdim. En çok ben bir tane Anar'dan geçebilirim.
Nə o da mənim kimi, ha o da o fikirli adamdır. Üç dənə qranatımız var. İkisi mənim deyildim, biri Valeh var imiş içində, Uğranın var. Ermənilər gəldi, həmən günü dekabrda, 93-cü ilə dekabr ayında, 94-də açılan. Bunlar yedilər, içdilər. Oranın bu həmən təmizliyi işini də bu Valeh baxır, içdən oğlan oldu. Valeh madir ki, gedək, məni götürüm, deməli qabları mən yoğurum. Çoldu ocaqda su qızım, mən yoğuram, bu pormuyor, bakar. Elmənin qabalarını yığırıq. Bunu bozarmış gəldim, ona qayt ki, gəl qaçaq. Dedim, ara qaçaq. Dedi, qaçaq, onlar mənim röcəyirlər. Bana deyirlər ki, sən oraların dağıtmışsan, stol üstündə aynı oyunlar var, götürmüşsən, götürmüşsən. Dedim, hət döyüldük təhdə döyülməyənliyindən qorxursun, hər gün döyülər. Yox, o maddədir ki, sən armatura doğursun. Hət dedim, armatura sənin nətəb olacaqdır. Döyər gedərdər. Nəysə, o qavlanı götürdük, getdik, qayıtmadı yanım. Bir də gördüm ki, harca bir 10-15 dəqiqədən sonra gördüm, nəsə mühkəm partlayış, partlayış gəldi. Gəldi, mən bildim, hamında qranat var. Mən bildim ki, bu getdi də. Özümün əsir yoldaşı var, bizim rayonlandı, Fərəc adında oğlandı. Allah azından indi o rəhmətə gedir. Gəldi mənim yanıma, dedi ki, dedim Fərəcə qatı ki, Fərəc Valeh özünü öldürdü. Dedi, nədən bildim? Dedim, oğlum, aynıcə dedi ki, gəl oradan qaça. Mən dedim ki, mən qaçam evlərim. Valeh getdi, bölgədə partlayıb. Dedi, sən nədən bildim? Dedim, bə, onda qranat var idi. İkisi məndədir, biri də ondadır. Yəni, bura zəlmişə ermənilər tökülüşlər gəldilər. Valihanı dedim, bilmirəm, belə getdi. Qava partı yoxdur. Və oralar axtarlar yoxdur, ay, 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 valih yoxdur, valih yoxdur. Bizi tez doldurdular hamımız içəri. Bunlar çayışağa getdilər. Vanya var idi, erməni, nazur. O qayıtlar, arzı bir 20 dəqiqə sonra qayıtlar gəldilər. Gəldi, qapını açdı, gülə-gülə. Dedi, 4 nəfər çıxsın, 2 dənə adiyanı götürün, gəl. Nəşə gəldi bunu, dedi çaydan çıxı, o yekə daşı görürsünüz, o daşın dinlər gedir. Getdi ki, qranat çəkib, qoyub başına, bura qulağın dinlər. Başım belə çəpinə, öcə orbar. Nəşə bunu qoyub, qadiyala, çaydan arda çıxıb, gətirdi ki, gətirdi ki, yerə divarın dibində adiyalar. Bir gün qaldı orada, adiyalın zadın dibində, divarın dibində. Qırmızı xaç gəldi şəkildən çəkdilər, ondan sonra bax. Baxdım, babamın işi var, babamın işi. Afini bərk döydülər orada. Afini çılpaq bədəninə barmağın yolunda kartinkasını ilə dövmüşdülər. Ən çox ondan sonra Afin daha sıxışmadı, dedin, nəyən bahasını olursun bu xayfı bulardan. Bunları bağışlamayacağım da, öləcəmsə də, amma onu eləməyəcəm. Şimdi ancaq bizim Allaha yalvarırıq ki, bizim üçümüz də anama gedik. Aynı 22-si günüydü. Axşamdan bizə məlumat verdilər ki, sabah adama kim gedər. Dedi, Anar, Afinlə mən gedirik, yəni Anar getmir. Anar qalır. Niyə getmir? Anar sabahların bloku var, onu bilirik. Hələ deyib, qoy, bu geçsin, bu qızınla geçsin. Gələndən sonra köməkləri, qiləklərərdir. Nəysə, dedi, sən kimsin, siz kimsin, biz keçiriz, mən biləmlərim. Onlar nədən sonra, çünki etibular ilə böyülərim, orada nə qanışdır. Bəxtiyar Tokal baxacaq, Fərəş deyiz, General Tokal eləcək. Elmədiniz sonra, deyib, bilim, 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 bilim. Elə əlaç kəsir, dedilər, amir, dayılı səhərdən bilir, yaxın biz üçümüzə gedək. Axşamdan gəlki lapitə 10 idi, 11 idi, Bozqa, külleti, Bozqa. Bozqaya əhək yığılacaq. Birinci gedəcəklər, daş yığarlar, daşı gətirdilər, boşaldana kimi bunlar boş durmasın. Qamaz ikinci reysə qaydana kimi biz əhəkdən yığaq. Səhər-səhər idi, yücə axşamdan zədə qədər. Bizim də biraz duru yağımız var, kartuşqanın zədimiz var. Ana gətdi, Kartuşka dəmiz artdı. Üzümüzün biraz
Elə məsələn, gəncənin altındakı o çörəksən pis deyirdik. Çörəksən zırqın, axşam tezlərindən vaxtını durduq biraz. Zaftını pirədik, qartın donda eləyəsi yox, dərinə götürəsə nə var ki? Yağış yağdırdı. Çıxdıq, oradan tezdən çıxdıq. Çıxdıq, gəldi o dəmir yol vazımına, asfalda çıxanda əncə Qocalıya tərəf gedərik. Və maşın saxladı. Saxladı, mən çöktüm, mindirdi maşın içində. Bunlar ikisi qaldı maşının üstündə. Mən də yaxşı səsim var, oxuyorum. Dedi, davay, bizə Feyzə belə olub, bir oraya gedir. Azərbaycan mahnısı istəyirdən, yoxsa? Yox, erməni mahnısı da bilirəm, amma elə Azərbaycan mahnısı. Sonra bəkdi ki, ona zor bəkdi ki, onlar özə adama gələndə bizdən qorxdular. Ermənilər ona zorlar biz adama gələndə 90 dərəcə dəyişirdilər. Həmən bu ermənilidir, bu ermənilik. De bu Valdiyan, bu bizi öldürdüyümüz Valdiyan. Bunu o qədər bunu elə bir otarmışam, o qədər otarmışam ki, bu məndə o qədər bununla inan var ki, mağa bir avtomat uzaqdır ki, alın bunu tut məndə keçir. Avtomatı aldım, gördüm Afin bana tərəf, gözümə baxır. Afin beləyəm. Avtomat məndə deyil, Afin bilir axı, mən başımla iki qərət eləyə bilərəm. Mən hər an eləyə bilərəm. Afin madir ki, şun beləyəm. Keçdi, nəsə keçdi, vətənim avtomatı verdim bizə. Vətənim avtomatı verdim bizə. Yəni, yanına o qədər elə şeylər olub ki, bunun ağına ardından gəlib ki, biz hələ belə bir tiyonlu yerdə bunu eləməmişiksə, belə yerdə adamın içində, böyrümüzdə yerə var, batarı olub. Adam içində bol istəyir onda. Bu nə tərə eləyə bilər ki, biz buna bu hərəkət eləyə bilərik. Da gəldik, gəlmiş, bunlar da oturdular, gəldik, gəldik, əskəranı keçmişik. Mən də bu mahallədə okulunda okuyorum, mən də bu bəlkə bu yerlərə bir də gəldim. Heç ağlıma gəlir, heç mənim o, indi çox adam deyib, görə mən gedirəm, yavrum gedirəm, oraya geri qayıtmağa görə də aferim ki, mən bəlkə bizə belə gəlmərəm. Elə ağlıma gəlir mi onun üçün? Ne çəkilsinlə qadar, ilə okuyorum. Başladıq o daşlar. Amma Lapeti birinci ən yığdığımız yeri getdi, açdı, gəldi. Getdi, Lapeti açdı, orada gəldi. Gəldik, daşıyırdı. Bu dedi, gedirəm, da biz piyada oradan aldım, 5 mərtəbələr var, 5 mərtəbənin arasını gəlir. Əyit başladı yığma. Əyit də ana quyudadır, qazır o quyudan. Nə tərdə yağış yağır, o çiskin yağışlar oraya kətməli, elə yağış yağır. Su yox. Ana quyudan yığır, Afin vidrələr də gətirir, eləmin ismi elələr. Bir dəfə o dəyişir, amma mən sırf labiddə. Al vidrəni tökürüm qızda, mənim üçün masa. Mən eləncək boşdan da bir dələrdəm ki, qırmızı. Nəsə, bu Afin gəlir, Afinə bəttim ki, Afin. Açışım, bibət ədən həl qaçışım. Bir mən qaçıyırsa, gəlir Bərbəştan bu tutuq. Və mən silah hazırlığına qaqdırım, onu şimdi. Bunu gərək elə bu, ən bir boşdan 11-də hazır bunlar əhəy qıdaq bu ağır. Əllərimizdə bunu küsürsədik. Birini, nəsə Afin getdi. Afin gedəndə, O, həmən ona zor mağdaydı ki, ənamız ılanırsın bu. Dedim, heç onun mağdaydı, sən də yenə balıqya çörək verirsin. Dediyi çörək qoymuşam, o da qaçı var, açın, açın, şeyf olun. Dedik, çörək götür, gətkinin, ver onlara da, ver onlara da yeyin, tezləşdirmişsa, samur gələcək. Getdim, çörək götür, aynın bəri qaydanda gördüm, ana zəlaqətin divinə gəlir. Bu, Çarın sığ üstü, ödü pabrıçıq gəlir. Anac gördüm, Lapetin dilinə gəlir. Gəldi, yaxınlaşdı, yaxınlaşdı. Cim buna gələndə, mən də cim buna yaxınlaşdım. Anam əllərim belə atdı bunu, bu da bu balıq yedir. Ərim belə cilinə qoyur. Anam bu əli cilində bunu qucaqladı. Qucaqlayan kimi mən də bir cilinə daldım, onu küləklə avtomatı çıxartdım. Küləklə avtomatı çıxartdım, verdim Afinə. Biz onun üçün də Afin bizdən aralıyıq. Afin özün çatırdı, çatırdı, çatırdı. Afin dizim qoydu yerə belə mağazı çıxardı. Çıxışar patronlar gördü. Patronları saydı, 18 dərə dedi patronluq. Qaytardı yerdə yerinə,
Avtomatın da sağ vurdu, zarar zorunlar var. Onun peşi Adam Borg'un bağladı. Lafet'in böğründe de albinum sıvı var. Orpu bağlamalı. Onun elleri bu, gittim o simli orada Lafet'in böğründen açtım geldi. Onun elleri bu, bir ay geldi. Simlen bu manca verdi. Onu yine bir kalkemi var, onu dalgıyla orada tutmuşum. Deyafa başında da bir tüma, orkuf. Su. Orada gölmeçe var, gidip gölmeçeden bu toprağı da doldurup getirdik. O yüce de sağımızda. Mola altıncı mutlu el bir söyledi. Buna başa sağlayarak ki, bak sen bizden sakitçe gidiyorsun, yaşa bak istiyorsun sen bizden gidiyorsun. Alan muhasır dalış. Sen korkma, bir adam sana hiç ne de bilmez, sen yapar şeyleri ama bizden gidiyorsan biz o şoklar olur. Sonra kaydasın ki, sen uyup yoktu şeyleme, seni bırakar. Merdan bıraksalım ve madem şeyler ki silahını inemdi. Gör bu hala silah darbayla düşüyor ki ben silahını inedim. Dedim ben canım şöyle silahı da sana vereceğim ki sen Allah aparızı davet ver ya da silah darasın. Bunu orada koyduk. Affet dedim de gidip biz zaten fotoğrafta yıldığımız yere yerimden gel. Ben de gel berden baktım yola bakanda gördüm bir elimde balta bir elimde de bundak laflamam. Bir kök ermeli diyor. Küçüğün içinin aynen beri geldi. Tez kaçtı muhafinin yanına dedi muhafin. Ermeni gelir biz olduğumuz kalbiye. Eğer beri gelse avinci durdu hazırlıklar var zamanı ve dedi aynı ben dese vuracağım. Vuracağım götürde silah. Onu silahım gibi bu silahım gibi. Ben avin çağırdı ve yazdığını gördüm. Uygun olduğunu gördüm ermeni bu. Kalktı benim kavramdan baktım ki o beni aldır başlayacak yerim kapsın. Ertin senin ağrısı yaşadı Ermeni gitti. Ne yaptı öyle de uçtu geldi. Gitti ve gördüm Hamaz çıkın Allah'a. Hamaz geldi. Hamaz geldi. Ben birinci bol kavukladım ki bunun fikrini yayındır. Afin benden arkadaşım da az gibi. Afin buna diyecek ki öyle bir ki Samo hazır ol. Teslim ol. Teslim olsun olmasa promedir alın ortasından atacak. Samo da hansı ki size ağır şəzələ bilən şəxsi idi? Kamaz şoförü deyil, o da başlı itinat olur. Mala sütçad elədi, mən hocam bana yaxınlaşdım, onun fikrini yandırmışdı, dedim, mən Samo bizə su gətirir deyil. Dedi ki, yox, su yadımdan çıxdı. Mala da etdi ki, sən neyli, lazım da olsun, sənə axşam araq verəcək, su lazım da. Özü də içib gəlir, arda içib də içib gəlir. Daha Afin'le bana karşılaştı, dedim abi bir anı gel. Dedim bu bir anı moment olası şeydi. Afin onu korkutacak. Bu da silahdan korkulacak, kesin olacak. Ben de gidip köşe bunu da yazdım. Buna da adı Sima Hazar abi, çok Sima Hazar. Mütasip evvel tez ayağımı çöle koydum ki, bakın ben bir ermeni gelmiyor ki. Bütün bizim ona gelince de ermeni gelirdi. Afin'i, beni bile yaptım, ucunu tartıp. Bedeninden de aralıyız dağıttım hatırladım. Dağıttır abi ne yapıyor benim. Afim o dedi. Yine bir ben dondum iyi. Mehter kaldım. Bak talihimiz yer olur. Afim o gitti. Ekümeyni ben avtomat elimden alır. Ekümeyni. Berazan da bilersin ki mağazına bile. Çep ağzı çep bir kupara boncuğum bir kapı örtülmesinde kapı açık kalsın bir kamazın dağılmesi lafıydı boşa. Yine oradan kaçtım. Bir kabuğu götürdün mü? Da biletim diyor ki ya ben böyle kabuğumun başına vurmaya elim çatmıyor. İyile kadar doymaz taşı neyse vurdum da onun küreğine, oyunun dağılır. Vurdum, gördüm ya bura tersilir bile. Daldan tırmaçtım onun boynuna, boynumu çağladım. O ellerimin dördünde parmaklarımdı. Daldan saldım onun ağzının içine. Daha bu işi bilmedi ki, beni tarzı boynundan kopardı. Yoksa özüm Afin'in elinden, avtomattan şeydi. Afin'de bunu dizinden koydu. Bu tartışı verirse vardı lafetin arka teker var. Tekerin düzünde bu işte ayağın koyduğu yere çığırdı. Ağzından köpü taşlanıp çığırdı ki o uğraşlar falan öldürmüşsünüz. O uğraşta damın amcını yırtıp öz elinde avtomat çığırdı onun tepesini. Şöyle gün Afin edelim abi diye. Aptayın ki yok ama başını kapalı. Oradan işte ben dokun başını kamazım. Ben başını kamaza Afin edelim abi. Dedi Alayt dedi, orada da severdi doktor. O da
Orada hala deyib ki, əllərimə qan işləmir, əllərimi boşal, ürəyim qarqır. Anar onun əlinəcə boşaldıq seni, bu əlin çıxarını belə okuyurmuş. Biz üzrə həmən Mamətdən adı bu dolayısıq, anarın kəlif qaçırmış. Anar nəyəsə buna yıxım altına, ağızına, burnuna mı da bu vaxt 18 yaşı var bəndə o şeydə də, abin deyəcə çatırdım ki, bu şeylə, məni görən kimi əllərim belə elədin, nə edəyim. Birinci iki dənəsini qarından qoydum, bəndə təpəsində oldum. Bunu vurdu, zəd elədi. Bunlar başlılar, gəldilər maşına. Maşında indi aşağı belə araya konuminası var, binaya tərəf. O köylən, bunlar oturuyor, o köylə gitməyəkdən fırlandım, gəldim. O köylə studiyus futbol üstləbim. Stadionun qabağında da bir dənə erməni də var idi, bizə əl elədi, elə bir nizad da, xan kəndinə tərəf. Oraya gəl, xan kəndinə tərəf gedirsən adım. O çay evi var, onun yanından dönüb stadiona tərəfdə. Gəlirsən, biz Novruzlu kəndin istiqamətindən getməliyik. Biz ancaq oraya gedib, biz çayla keçməliyik. Yolda da bir dənə, iki dənə belə maşınlarla rastlaşdı, verədik. Körpüyə girirdi. Köflütüm. Onun samas vaxtı da, o indi o amaç oldu verilir. Samas vaxtlar, iki qarof və dolanlar. O alır qarof və dolanlar. Nəsə bir 70 eştat gedir, olan mənsul. Köpüyə girdi, günün köpünün nəsə var, nəsə olur. Afin çıxırdı, bəti, amart getdi maşın. O maşın orada nə təhlükə işdi. Heç qayıdıb baxmaq şansın yoxdur, ancaq qeymətləyəm. Biz Kamazdan promo keçmək işləri yazarım, ay canım. Özümüzə tərək promo keçməsi. Kəndin içində gedib ki, bəti, bəni keçmək olur. Ay, kəndin içində olur, bəni indir, yeri bən. Hələ bir sabah sabah Kamazda, sahi Kamazda, aynən rəzlanır. Ermənilər sökəndilər belə bu fətərdir. Təmiz əyaqlar işləndi. Vabətdə sürsü dilmiyə alıcı, milicini qıqlar yaşaq. Dedi, onda döv solaq. Döndüm sola, dörtbar küçüğüm gəldim, orada çabır zavur. Onun həyətində bir maşını bax, belə bu zər elədim, dəydi maşının burnu zavura tərəf. Tərəf qaqı açılmadı, sağ tərəf gibi. Mən düşdüm, bunlar da düşdü. Axırıncı da anar düşdü. Anar da düşdü, düşəndə bunların qamazda Işığı yaldırıb bıçaqdın, gördə oğlu dibində. İndi əllərin oynatanda bıçaq ilə əldərdəyib işığı yanıb. Biz ancaq 100-150 metr gitmişdik, geri baxdıq ki, görək dalınca senin gördük, maşın işığı yanıb. Maşın işığı yanmıdır. Oradan haradasa bir kilometr belə biz gəldik. Də gəldik, çay mirağına düşdük, orada firma vardı, firmada gizləndik. Da qaranlıq düşdük, biz çaya gəlməliyik də. Sifdə biraz çayın qıravələ getmək istəyirdik. Çayın qıravələ gedəndə gördüyü nəsə partladı. Bir-birimiz üzrünə baxdıq. Bu elə bir yol düşdü, bu olar elə bir demək. Amma gördüm ki, elə o mənə ayağım deyəndə o. Gecə nə bilirim, gönül bildim ki, gecə görməmişəm də. Amma da normalı gəlmişəm, mən baltarım burnlara dövrük də. Gündüz şey çıxana da baxdım ki, paltarımın dizlətdiyi belə buraları qorul, yarab, belə o kisasa ki, tüküfü yandırır. Pratoloy vazgeçirəm yenə, əbərdar günləyəsə. Ondan ona düşmüşüm. Buradan qayıtdırıq, silah afində, afin çayın içəyilə. Dedim, bir gəlməyin də, üçümüzdə bir şıqqat eləndik. Mən qabaqda gedəcəm, siz də bir-biri qızdan bir 20 metr, 30 metr aralıqda ancaq belinizə əymək şərtiyinə, çayın içində dik yerimək. Gedirik, haqsa bir saat çayın içindən gedirik. Bizdən önce islamışlıq deyil, o çayın suyu bizə heç bir təsir eləmədi. Hələ bizdən par çıxırdı, bədənimizdən par çıxırdı. Orxu, belə deyilməm, nə var o vaxt, mən qaçada bəlkə də mən 45-46 kilo çəkim olar. O çayın elə yeri vardı ki, çayın Qarqar çayı, həmən o Qarqar çayı yoxdur. O çayın indi çəkilişdə var, deyilən bu çay belə gəlir. O çay elə gəlmir. O çayda, çayın qırağında heyvanı tanıcam, kəlçə, camışın balası düşür o çayın içində. Qaçıb gəlir ki, çay camışı aparır. Bana deyir ki, ted getkinə o ged gelişir. Deyir, mənə o qoydu camışı çay aparır, mənə vurur. Yəni o çay elə gələn yeri var, o çay al. Gəl genəli onu sərdir. O çayın elə yeri var ki, biz özümüzün uzayla gittik, o çox qədər aparır. Amma elə bil aralıdır. Deməni gəldi, gördük ki, elə bil biz ağız aşağına gəldik. Ağzı bu, elə bil sağ qolumuzun üstündür. Gördük, sol tərəfdə
Tabii ışık yanır. Bir tane bir zeyb ışık yanır. Işığın da ara bir kesilir yani kesilir. İntası bizim bəxtimizden orada çay yer seviyesinde. Bir metre, harca bir metre yedim santim bak böyle yer seviyesinden çok. O kadar o öskümür. Qıraq kirindən bir dərin gedir, aşağıda gedir. Da çay elə bir tam belə açıqda dönüb, buradan başlayınır. Birimiz elə hiss eləmir. Amma daşı qoltamız var. Ayağımıza daşı nə var? Varandı. Ayağıma daşı bir şey ki, çayın ki şəkin böyle elə artılmadım. Gedirim bir gün, böyle bir daşı. İstərəb də Duran da. Hemen oraya ermənin zemlər. Dostuymuş. Saat var gedir. Ortada mən gedirim, arkada da anar gedir. Yoxsa səhv demirin, yox anar gedir qabaqda, ən axırda mən gəlirim. Mən qaçdım, qaçı-qaçı gəldim, onlara çatırdım. Gidə səs eləmir, səhv çöyünü, afin demir, dedim, mən afin nə edir, afin qabaqda, bizdən qabaqda gedir. Elə çayın içiylə düz ayağışda, qaçı-qaçı gəldim, afinə çatır. Sən demir, gəl, çocuq, geç çatmış, afin, alay, soy, kükürmə üçün, kükürmüz. Və səs eləmir, çatırmıza deyib, afin dedir, bozmuyor, Ermənidən əsər alamət yoxdur. Ermənidən təmiz əsər alamət yoxdur. Cep oturmuş. Erməni yoxdur, erməni qalır. Özümüzün göləmizə vurar. Sakitcə durur. Gəlmiş postumuza dirəmiş. Afin özü orada xidmət edir. Oranı Afin özü qarşı-qarşı tanıyır. Toçkasına qədər hara-haradır. Yəni Afin oranı çox dəqiq tanıyır. Yalana mən deyim, yol tanıyırdım. Nalar edin, bir oğluyum. Afin öldü. Qala həmən o çayın gedib Lalaxan yeri var, orada durmuş. Elə orta dırmaşdıq, dırmaşın gün tepesi düşdü Akopun içinə. Akopun içində pal çıxdı, lehmi, nə tər yağ. Hərsə bir kişdəyə orada dayandıq. Dayandıq, Akopun başında şeyferin altından kimsə çıxır, sigaret çəkirdi. Sigaret sonradakı közü parın dedi, sigaret közü parılır. Eləmin sol tərəfində də olur. Biz hər yerdə sağa tərəf getdik, gördük, Akopun gedib oruda, ağzı belə kəndə tərəf, kəndin nöşüqü çıl-çıl axıyanır. Onun içi ilə bir 60 metr getmişdik, Akopun içindən çıxdım qırağa. Çıxdım qırağa, bunlarda, bu arada nətləri götürüldü kəndə tərəf, qaça-qaça. Gəldik kəndə, kəndin girəcəyini. Kəndin girəcəyində dedik, burada da nə bilim, kim burada kim olar, nəç olar. Gəldi kəndin girəcəyində gördük, benim baraca bir gözlü evdi. Üstümün belə silvanı kimi, tola kimi olmuş şey. Dedi ya, burada niyə bir adam tapaq bizə aslında. Hamı bir adana gələr. Evet. Anar qapını döydü. Qapını döydü, içərdən bir, yani, o alan alka, maykalı bir əsker. Bu çölüb. Qabı salam mənə hüküm, ucu qorxdu bizdə. Bizdən qorxdu, tez içəri girdi, içəri girdi uşaqlardan. 7-8 nəfər razvet qrup var uşaqları. 5 dən mən bunlara aman vermədim, bir bunlar aydın. İçəri girdi, kim gördü, gördüm bunlar şeyləri, bunlar qəttim ki, qardaşın rahat olun, biz əsirlikdən qaçıb gəlmişik, Azərbaycan mənim, biz əsirlikdən qaçıb gəlmişik. Yanılın, burada qorxulası nə var ki, kilisə biliyoruz için. Silah, birdən də silah, silah qatırlar, qasb içiləri var. Yandırdılar, da yeməklər yox idi, hərəsi biraz yavan çörək sad gətirirlərdi. Elə biraz orası nə olasın, sizin üçün sən gəlirəm. Komandələrinizin gəlib ki, və bizim olduğumuz yerə 3 nəfər bir adam gəlir erməni əsrinin ilə biri də ofisiyer deyil, Zankalis batalyondur. Afin, Afin adında onun ayağı oldu, dedi ki, yutar yerim, mənə yer xidmət edir. Arada da dedim, o Betirli nə indi, Bel demeydi, Betirli indi, neyse ondan bakı gəldi. Gəldi, biz oradan götürdük, dedi ki, gedək da gecədə, gedək iştaba bir qadıya. Sabah gördün sizə təmiz, əynimizə qorub paltar zat versin, onu soyurduk. Onu soğuk, ben nə bilir, biz elə bilirik ki, elə bizim hər şeyimizin istəyimiz kimi olacaq. Yəni, saat arası 4 idi. Orada hücum biz, bu Silyaz, kapının ağzında da Silyaz danışır. Anar gəldi ki, xəbərin var, dedi, mənə xəbər. Dedi, bəyərdən bir oradayam, Silyaz da danışırlar, erməni, tost Silyaz. Erməni, orada Silyaz da danışır ki,
üç nəfər qarabaş, əllərində də qruşka, buradan çıxıblar, maşın hansı istiqamətə getdiyi bilinmir, maşında 20-25 nika, Kamazın nömrəsi yadımda idi, 20-25 nikadır, nə olur qarabaş qarmıyır, Kamazın bilmir. Dedi abici biz axtarırız. Dedim, biz keçmişik saat 4 gözümüzün özümüzü küləyin yanında. Orada Afinin bir afsiyyə yoldaşı vardı, gəl, yemək işməsəb gəl, tutdular, fəyəsəb yedilər, verdilər. Ya, tıb çıxılan fəzdən bulduq ki, millət tükülüb. Ha, o çastın zavorun qabağında əsr qaçıb gəl, camat yoldan bizi görə. Və rəhmətlik, oradan şeylərdi, bizə xəbər verdilər. Biz bilmirdik, Rüstenli biri gəldi, danışdı, dedilətin bunları. Evə bıraxmayacaqlar da bunlar gedəcək nəfsədə. Milli tərkəz yapıram olub qanıqlar alır. Sapkın fulunuz yox, hər aparın aparsın, aparsın mənim belə Bakıda saxlasın. Tərtəmiz getdik Bakıya. Bir gün də ananın əmsi gildə qaldı, sonra onun ananın əmsi Allah ona rəhmət edəsin. Rafiq müəllim, İsmir Anil Məhkəməsi. Bir gecə orada qaldıq, yaxşı bir demir, müğulvarı ziyafət. Öz özəliyinə bizə apar, imtiyyən əhvir verdi. 7 gün qaldı orada, sonra bizi gətlər Qobustana. Qobustanda da dekabr ayının 30-cu günü yeni günü. Daha təmiz bizi yoxladılar, asistəndən keçirdilər. Bildilər ki, Mehmet Sivu, bir yuval tənədilər.